Hər vaxtınız xeyirli olsun, əziz kanal izləyiciləri, gününüz xeyirli uğurlu olsun. Bu günlərim sizlərə təqdim edəcəyimiz mənzil Xırdalan şəhərində Olimp MTK-nın binasında yerləşir. Bina yaxınlığında yenicə təzə tikilmiş, yaxın zamanlarda açılış olacaq böyük bir iri ticarət mərkəzi var. Bazar Stora, Rahat Marketə, Oba Marketə yaxındır. Al Market düz binanın yanındadır. Yəni çox gözəl bir binadır. Xırdalan şəhərinin mərkəz hissələndədir. Bütün yerlərə yaxındır, demək olar ki, təzə bazara, köhnə bazarlara yaxınlığı düşür. 3 nömrəli məktəbə yaxındır. 26 və 27 saylı uşaq bağçalarına yaxındır. Yaxınlıqda, binanın öz yaxınlığında da özəl uşaq bağçaları da vardır. Bütün yaşam obyektləri bir sözlə binaya yaxındır. İndi isə mənzilimiz barəsində sizlərə təqdim edəcəm, mənzilimizlə tanış edəcəm. Gördüyünüz kimi bura mənzilin holudur. Yəni koridordur. Gözəl təmirli, super təmirli bir mənzildir. Bura qapıdan girən kimi gördüyünüz kimi qladovkası var, yəni əldamı. Belə bir qladovkası var. Qapıdan girən kimi sağda ilə qladovkanın böyründə gözəl bir sanuzel qovşağı var. Gördüyünüz kimi duş kabinası da vardır. Gözəl bir mənzildir. Mənzilimizdə istilik sistemi kombidir. Bura mənzilimizin mətbəxidir. Mənzilimiz deyim ki, radnoy 2 otaqdır. Hər bir otağın pəncərəsi var. Mənzildə mətbəx mebeli kombisi qalacaq. Mənzilimizin sahəsi 71,2 kvadratdır. Bura yataq otağısıdır. Buradan balkona çıxışı vardır. Gördüyünüz kimi qapısı var, balkona çıxışı var. Zövqlə təmin olunmuşdur. Gözəl divar kağızları var. Polu taxtadır. Bura isə mənzilimizin qonaq otağısıdır. Zalıdır. Gördüyünüz kimi burada otaqda da pəncərəsi vardır. Yəni mənzilimiz 71,2 kvadratdan ibarətdir. Radnoy 2 otaqlı bir mənzildir. Super təmirli, gözəl təmirli bir mənzildir. Pol taxtadır. Kombi sistemidir. Qaz və suyu işığı daimidir. Əziz kanal izləyicilərimiz, qiyməti isə 65.000 manatdır. Son qiymətdir. Sənədi müqavilədir. Alqı-satqı zamanı yarı-yarı olunacaq. Yəni alan şəxslə ev sahibi, satan şəxs nə alqı-satqıda nə olacaqsa, yəni müqavilədə o xərci yarı-yarıya ödəyəcəklər. Əziz kanal izləyicilərimiz, kanalımıza abunə olub, bəyən, şərh, like etdiyiniz üçün təşəkkür edirəm. Nömrələrimiz şərh bölməsində yazılacaq. Əlavə məlumatlarınızı zəng edib bizdən əlaqə saxlaya bilərsiniz. Sizlərin də belə gözəl evləriniz və obyektləriniz varsa, bizdən əlaqə saxlayıb sizlərin də evlərinizin satqısında vasitəsi ola bilərik. Çox sağ olun, bizləri izlədiyib kanalımıza abunə olub, bəyən, şərh, like etdiyiniz üçün. Təşəkkürlər.